Uşaqlar, Türkcə sözlər yarışmasına xoş gəlmisiniz. Xoş Komandamızın kapitanlarını açıqlayıram. İl boyu yüksək nəticələr göstərdiklərinə görə Nuray və Gülşəni kapitan təyin eləmişik. Gəlsinlər komandalarına, yoldaşlarını seçsinlər. Başda Gülşən. Maral. Renat. Seymur. Hə, komanda kapitanları gəlsin qarşıya. Bax, bu işarədən qabağa keçməyin, yaxşı? Hə. İndi kim necə istəyirsə düzülə bilər. Kim kimlə istəyirsə. Səliqəli şəkildə, bir-birinizdən narazı olmadan, hörmət hissi ilə. Qapını bağla. Hə. Hə. Kapitanlar, müdaxilə eləməyin, kim necə istəyirsə o cürdə düzülsün. Hamı düzüldü. Biz bu yarışı Xaçmaz rayon Qusarçay kənd tam orta məktəbində 5-5 sinif, sinif ilə keçiririk. Bu yarış Azərbaycanda yeganə Gəncə şəhərində Arzu müəllim tərəfindən keçirilib. Biz də istədik ki, bu yarışın davamı olsun və Xaçmaz rayonundan bu yarışa qoşulduq. İnşallah ki, digər rayon və şəhərlərimiz də Qardaş Türkiyə dəstək üçün bu yarışa qoşularlar. Başlayaq. Kapitanlarımız qərara gəldilər ki, ən sonda onlar yarışsınlar. Keçə bilərsiniz arxaya. Aha. Hazırsınız? Bəli. Başlayaq. Mən sözlər deyəcəm, ilk kim desə qalib odur. Mantar. Mantar kələm. Yox. Markov. Gezegən. Mən gezinəyim. Mənim planet. Planet. Renat əyləşsin. Şəmsiyyə. Çəçək. Düzdür. Araba. Maşın. Bərabər dedilər. Köy. Kənd. Əhməd dedi birinci. Aha, qabağa gəlməyin, arxaya. O işarədən arxaya. Aha. Okul. Məktəb. Bilmədi. Sıcaq. İstəyir. Royal dedi birinci. Aha. Kuruş. Qəpi. Oktay dedi birinci. Ha. Orman. Beşəm. Amin Dostapdı. Amca. Anabi. Birinci Seymur dedi. Öğretmen. Öğretmenim. Eyni anda dediniz. Rüya. Yuxu. Yuxu. Bərabər dediniz. Gömlek. Gömlek. Bərabər dediniz. Zor. Birinci Həmid qabaqladı. Kaybolmaq. İtmək. Birinci, yox, qərar verə bilmədim. Çocuq. Uşaq. Xəyyam. Arxaya biraz uşaqlar, arxaya, arxaya, arxaya. Keçməyin o işarəni. Çocuq. Uşaq, uşaq. Qərar verə bilmədim. Bilgisayar. Kompüter. Kompüter. Aha. Rüzgar. Rüzgar. Yox, adında külək. Külək. Aha. Cam. Rüzgar. Eyni anda. Masa. Stol. Birinci Cəmil. Düyün. Toy. Toy.
Aha. Nehir. Çay. Amir. Doğa. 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 Tanık. Tanış. Yok. Tanık. Ayda sebep. Yok. Sandalye. Stol. Yok. Çamadan. Stol yok. Stol masadı. Çamadan. Yok. Stol. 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 Arkaya uşaqlar. Biraz arkaya, arkaya. Dışarı. Bayır. Bayır. Yani çöl. Eyleş. Düşmek. Yıkılmak. Yıkılmak. Mum. Şam. Şam. Əhsən, afərin. Kötü. Kötü, pis. Pis. Aha, siz eyni komanda üzvlərsiniz. Hansı komanda? Kimi? Nuray'ın komandasını alqışlayaq. Gülşənin komandası, təəssüf ki, qalib gəlmədi. 3 nəfər yarışçı Nuray'ın komandasındandır və bu 3 nəfər də yoldaşımızı alqışlayaq. Birinci, ikinci və üçüncü yer olduqları üçün. Gəlsin sözümüz. Islaq. Yaş. Birinci, Cəmil dedi. Aha. Deprem. Zəlzələ. Zəlzələ. Cəmil, alışlayaq. Emil, sən də gəl. Birinci yer. Hər üç yer. Nuray'ın komandasına birinci yer. Cəmil. İkinci yer. Seymur. Üçüncü yer. Emil. Hər iki komandanı təbrik edirik. Yarışda iştirak elədiklərinə görə təşəkkür edirik. Əyləşə bilərsiniz. Uşaqlar, bizi yəqin ki, türk qardaşlarımız izləyəcək. Birinci, bu yarışı başladan Güvən öyrətmənə, Güvən müəllimə salamlarımızı çatdıraq, əl eləyək və türk qardaşlarımıza salam göndərək. Azərbaycandan Türkiyəyə salamlar. Azərbaycan.